İçində südü görürsünüz, bəli, yalnız ondan yığılanarısınız abi. Azar möhkəm. Qram qram. Tül rəngdə şanların, qırmızı qara rəngdə şanların daha çox xeyri var, nəinki qaldı bu cür ağ şanların. Hı. Çünki bu araya təzə verirlər şanı. İndi bunun üstü tam suvaq çəkəndən sonra biz oraya bunu tam yetişmiş pətək kimi insanlara təqdim edirik. Əzab oldu buyurun. Qafqaradır. Bax, xeyirli şan, insanlar həmişə daha çox üstünü verirlər ağ şan, amma görürsünüz, onun tərkibində baxın, gülən var. Tərtəmiz bal da o. Və telefon nömrəsini yenə də qoyuram videonun altında. Bir daha da qarşıda zəng eləyin. Lazım oturun evdə, balı promodiyuz evinizə göndərsin. Yəni birbaşa evə kimi göndərirlər. Daşı, qonağımız da olur. Daşı naşı podpiçki yet na ruskim yazıki. На английском я не могу рассказывать, на русском языке немного понимаю, немного разговариваю. Даже до Москвы, это наш, вот мы снимали видеоролик в нашем очень прекрасном вот, регионе. Видайди, до Москвы может доставить вам мед. Если вам нужно, вот я напишу номер его телефона вот, под видео. Позвоните или по WhatsApp, есть да, WhatsApp? Да. По WhatsApp отправьте сообщение, что мне нужен 10 литров, не знаю, мед или там 30 килограммов, 10 килограммов, он вам отправит. Şaxta baba yeçəsi var idi, hanı şəhərdə qaldı? Hansı şaxta baba? Yeçə var idi, tez orada da qaçmışdı. O şaxta baba getdi dağlara. Oyuncaq, oyuncaq. Oyuncaq. O, yenildəydi də, çoxdan. O, indi gün çıxır, yayda əriyir şaxta baba. Bəsən. O getdi ölkəsinə, uzaq ölkələrə. Bir də qar yağanda, buz donanda gələcək, fərə. Amma bizə şaxta babam hədiyə gətirdi. Hə, inşallah. İndi istəyirəm. İndi hədiyələrini, ay qızım, bura bax. Şaxta baba yoxdur, mən yetəyim sənə hədiyəni. Hədiyələrini verdi, qutardı şaxta baba uşaqlara, sizi kimi uşaqlara. İndi getdi buzlu okeana,
orada donacaq ki, əriməsin. Çünki bizim ölkədə indi istidir. Sonra sizə hədiyələr yenə də yığıb gətirəcək, balalarıma hədiyə verəcək də. Ona görə getdi Şaxta baba. İndi Şaxta baba burada olsa əriyər ağır. Da zəfəran atın qəşəng. Stəkanları gətirin. Salam dostlar, xoş görüşdük. Bugün Nakhchivan çöçəsi hazırlayırıq. Bunun üçün bizə lazımdır 1 stəkan süt. 250 qram kərə yağı. 1 stəkan su, qaynar sudur. 1 çay qaşığı duz. Yarım çay qaşığı dayı kök. 2 xörək qaşığı tamam. 2 yumurta. 2 paket maya. Paketdən yoxsa 2 xörək qaşığı. Təmir olana kimi un tökürük.
çiğini hazırlayırıq. Təxminən yarım kilo soğandır. 600 gram lobiyadır. Pişmiş lobiyadır, ağ lobiyadır. Ağ lobiya daha göçək göründüyü üçün ağ lobiyadan istifadə edirəm. Soğanı çox qızartmırıq, bir tərəfə yığıram. Altını söndürürük, birbirine kattık, soğan çayla lobiyanı. Çok adam lobiyanı kovurmur. Mesela ben kovuranı sevirem. Biraz sarı kökürtüm. Nənə, Nakhchivan çöçəsi pişir. Çok yumuşak.
100 dərəcə sobada 600 qızarana qədər bişiririk. Nakhchivan çöçələrimiz hazırdır. Thank you.
biraz sarkök. Bir stekanın başından bir parmağı əsitdi şəkər tozu. Mama. Ama sen elemi.
Tavanın içinde pişirelim. Abicanı da terkibinde insan var.
hamısı biraz ötürdük buralarını. Səbəti ilk dəfə idi hazırlayırdım. Qopumuz açdı bax. Samavar qaynamır. Qaynayır indi qaynamır.